Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Rusiya paytaxtında metroda koronavirus zarafatı edən Kerametullah Cabarov 2 il 4 ay müddətinə azadlıqdan məhrum edilib. Big Az Oxu Az'a istinadən xəbər verir ki, bununla bağlı yayılan kadrlarda görünür ki, metroda gəncin qəfil halı pisləşir və yerə yıxılır. Bundan sonra onda koronavirus böhranı başlayır. Sərnişinlər əvvəlcə ona kömək etmək istəsələr də sonra qorxub qaçaraq vagonu tərk edirlər. Prankta iştirak edən gəncin iki yoldaşı Stanislav Medixov və Artur Isachenko hər biri 2 il müddətinə şərti azadlıqdan məhrum ediliblər.